gəldim, axır ki çatdım. Yenə gecikdin. Hə, yenə gecikdin, nəyə? Yenə gecikdin. Özümdən asılı deyil. Bilirəm nəyə gecikdim sən yenə, 100% eyni şey. Haradan bilirsən? Gəl, gedək sənə. Geçən bir yerə aparacaq. Hara? Gələcəksən. Biraz da sən gözlə. Yaxşı, gedək. Maraqlı gəldi, görək hara gedirəm. Mən hələ də başa düşmürəm ki, sən mən bura niyə gətirmişsən? Çatdıq. Bura? Bəli, bura. Bura niyə? Mənə bəlkə təzə paltar alacaqsan. Yox, bugün sənə əsl necə geyinmək lazımdır, onu göstərəcəm. Gəl. Dostlar, rəfiqələrim bilir, sizə də etiraf edeyim ki, geyimləri bir-birinə uyğunlaşdırmaq məsələsində həmişə çətinlik çəkirəm və buna görə də hər yerə gecikirəm. Qərarsız qalıb hansı geyimin mənə daha çox yaraşdığını, hansı rəngin bir-biri ilə uzlaşdığını xeyli götür-qoy edirəm. Bilirəm ki, mən tək deyiləm, mənim kimi bu işdə çətinlik çəkən çox gənc var. Odur ki, gözünüz ekranda olsun. Deyəsən, Nəcibə bizə bu problemi həll etməyin yollarını göstərəcək. Biz əslində bugün yemək yeməyə gedəcəkdik. Geyimi biraz sanki çox gündəlik geyinmişdi. Ona görə biraz daha üslubunu dəyişə bilərdi. Ona görə daha biraz zərif bir şeylər seçmək qərarına gəldik. Biraz seçdiməz. Bir gənc olaraq onu düşünürəm ki, biz öz yaşımıza uyğun geyinməliyik, daha rəngli geyinməliyik, hazır gəncik. Daha rəngli, daha pastel tonlarında rənglər seçim edə bilərik. Mən özüm necə geyinməyi sevirəm. Gördüyünüz kimi ən çox rahatlığıma üstünlük verirəm. Daha çox mənim üçün rahat olanlar mənə üstünlük təşkil edir. Niyəsə çox da sevmədim. Uyğun gəlmədi. Məncə sənin bədən proporsiyalarına uyğun deyil. Daha qəşəng bir şey seçə bilərik. Nəcibə mənə geyim seçimində məsləhət verəcək ən doğru adamdır. Ona görə ki, öz geyimləri həmişə çox gözəl olur. Hətta bugün gənclər arasında geyimlərinin rəngarəngliyi, şirinliyi ilə seçilir. Ona güvənirlər, ondan məsləhət alırlar. Nəcibə qısa vaxtda bloger kimi tanındı. Çoxları onun seçimlərini, tövsiyələrini nəzərə alır. Çoxları da onun yerində olmaq və geyim məsələsində Nəcibə qədər daha bilgili olmaq istəyir. Görəsən, dəb, zövq, geyim məsələlərində Nəcibə necə bu qədər məharətli, bacarıqlı ola bildi? Əslində, bir də gördüm ki, blogerəm, çünki həqiqətən bir il olmayıb, amma çox böyük izləyici kütləsinə sahibim və hamısı ilə çox yaxın münasibətdəyəm. Elə bu sürətli proses mənim özümü dəbə marağımı artırdı, çünki tələb olunanda məcbur özümün də istəkləri artır, etmək istədiklərin artır. Buna görə də buradayam, bu vəziyyətdəyəm, blogerəm. Hə, Nəcibə doğrudan da geyim bilicisinə çevrilib. Hər geyimə, hər rəngə çox həssaslıqla yanaşır. Elə bu səbəbdən də hamı tərəfindən onun geyimləri sevilir. Nəcibə, məni bəzədin, bəsdir. Bəlkə özün də geyinib kiçik bir moda nümayiş etdirəsən. Nə deyirsən? Deməli, niyə bunu kombinlədi? Məncə, ağ yubkalar, yəni ağ ətəklər, ümumiyyətlə, qısa köynək, qısa tişörtlərlə, crop dediyimiz tişörtlərlə daha uyğun görünür. İndi mən Nəcibənin sayəsində yaz yay mövsümünə tamamən hazıram. Çalışaq həmişə dəbə uyğun və gözəl geyinək. Axı biz gəncik, gedək.